Pəhriz saxlamaq xalq artisti Məlikə Əsədovanın səhhətində problem yaradıb. Bir az xəbər verir ki, aktrisa bu haqda ATV Magazin onlarla proqramında deyib. O bildirib ki, kökəlməmək üçün yeməkdən imtina edibmiş. Özümü çox pis hiss etdim. Ürəyimin də təzyiqi aşağı düşmüşdü, 50 idi. Həkimlər müalicələr etdi. Yemək az yerdim, kökəlmək istəmirdim. Pəhrizə idmana meyilliyəm. Çox arıqlamışdım, ayaq üstə dura bilmirdim. Sistemlər ürəyimə güc verən dərmanlar, iştah artıran vitaminlər içdim. İndi 3-4 kilogram kökəlmişəm. Aparıcı və müğənni Olga Buzova təcili olaraq Moskvada ümumi anesteziya altında əməliyyat edilir. Lent Azın Rusiya mediasına istinadla bildirir ki, hazırda məşhur hələ də əməliyyat masasındadır, lakin vəziyyəti ilə bağlı təfərrüatlar açıqlanmayıb.